Buyurun, özünüzü takdim edin. Ben Hudiyeva Nuray Malik kızı, Beylagan Romatikler Kent Tam Orta Mektebi'nin Abdullah Hemze Evan'la 7. Asim şagirdiyim. Çok güzel güzel balamız. Biz Sağdaş Təhsil Redaksiyası olarak Beylagan Rayon Türkler Qəsəbəsində olduq. Beylagan Rayon Türkler Qəsəbəsində 1 saat Tam Orta Mektebi'nin qabası ve nümunəvi şagirdi Hudiyeva Nuray Malik kızı. Sizin adlı qəzetimizin xüsusi buraxılışı olan jurnalınıza çıxartmışdır. Bir daha təbrik edirəm. Arzularınız, inşallah bütün arzularınıza çatarsınız. İnşallah arzu edirik ki, bunun da yüksək adlara layiq olasınız. Uğur və nailiyyətlərin haqqında zəhmət olsun. Uğur və nailiyyətlərim haqqında böyüyəndə həkim olmaq istəyirəm. Və başqa bir çox, həkim olduqdan sonra başqa bir çox peşə üzrə yiyələnmək istəyirəm. Bunun üçün də Çağdaş Təhsilə çox təşəkkür edirəm. Zəhra Elman kızı. Çok güzel güzel balamız. Biz Sağdaş Təhsil Redaksiyası olarak bir müddət əvvəl siz məktəbimizdə olmuşdu. Məktəbimizdə qabaqsız şagirdlərin adlarını götürmüşdük. Onlardan bir də siz idiniz. Bir də sizi təbrik edirəm. Sizin adlı qəzetimizin xüsusi buraxılışı olan jurnalımıza çıxartmışıq. Arzu edirik ki, ən yüksək adlara layiq görüləsiniz. Həmişə bizim başımızı ucu eləyəsiniz. Təşəkkürlər, təbrik edirəm. Nəsib Baba Simarə, Fariz kızı, Beyləqan rayonunun Bünyatlı kəndi, Tam Orta Məktəbin 8-ci sinif şagirdiyəm. Çox güzel, güzel balamız. Biz Sağdaş Təhsil Redaksiyasının əməkdaşları olaraq bir müddət əvvəl sizin rayonunuzda olmuşduq. Qabası şagirdlərin adlarını götürmüşdük. Əlaçılar, şeir deyənlər, şeir yazanların adlarını götürmüşdük. O cümlədən sizin adınızı getmişdik. Bir daha təbrik edirəm Qabası şagirdlər sırasında. Və arzu edirəm ki, ən yüksək adlara layiq görəsən. Biz sizi tanıyırıq. İstəyirik ki, sizin haqqınızda daha geniş bilgilər sahib olaq, daha geniş məlumatlara sahib olaq. Ona görə də istəyirəm ki, siz bizim bilmədiklərimiz sizdən bilək. Məktəbimizdə uğur və nailiyyətləriniz haqqında istəyərdim danışardan. Məktəbdə keçirilən tədbirlərdə iştirak edirsən mi, müsabiqələrdə iştirak edirsən mi, illik yarışmalarında onlar haqqında məlumat verərdim. Məktəbimizdə tədbirlər keçirilir. Tədbirlərdə iştirak edirəm, şeirlər danışıram. Sonra qiymətlər alıram, 5 qiymətləri, ən yaxşı qiymətlər alıram. Sonra imtahanlarda iştirak edirəm, yüksək bal topluyuram. Çox gözəl, çox gözəl, gözəl buramız. Biz sizi təbrik edirik, Allah gözü dolusu versin, həmişə bizim başımızı ucu eləyəsiniz. Arzu edirik ki, ən yüksək adlara layiq görüləsin həmişə. Çox sağ olun. Gözəl buramız, məktəbdə ən çox sevdiyim fən müəllimlər hansılardır? Ən çox sevdiyim fənlər Azərbaycan dili, riyaziyyat və ingilis dilidir. Bu fənləri çox sevirəm və bu fənlərdə də ən çox fəal iştirak edirəm, yaxşı oxuyuram. Çox gözəl. Böyüyəndə inşallah hansı sənət peşəsinə sahib olmaq istəyirsən? Böyüyəndə həkim olmaq istəyirəm, bütün xəstələrə kömək etmək istəyirəm. Ən böyük arzum isə həkim olmaqdır. Çox gözəl. Allah razı olsun, yerinə yetirsin. İnşallah çalışaraq, inşallah tələzətdə ən yüksək balından alim etdə və qəbul olasan. Çox sağ olun. Həmişə bizim başımızı uzayırsan. Çox sağ olun. Gözəl balamız, bax bu çəkilişimiz vasitəsilə bütün müəllim kollektivinə və öz valideynlərinə söz verirsən, gələcəkdə necə olacaqsan? Mən öz valideynlərimə və müəllimlərimə söz verirəm ki, gələcəyin ən böyük və ali savadlı həkimi olacam, bütün xəstələrə kömək eləyəcəm. Çox gözəl. Biz sizin məktəbinizdə olduğunuz müddətdə bütün müəllim kollektivinə, sinif rəhbərlərinə, başda direktorunuz, yəni sizin babanız Bakir müəllim olmaq şərtilə, sizin kimi istedadlı şagird yetişdirdiklərinə görə onlara öz adımızdan dərin təşəkkür bildiririk. Sağ olun. Çox sağ olun. Və amma sənin istedadlı şagird kimi yetişməyində müəllimlərin rolu olduğu kimi, sənin vətəndaş kimi yetişməyində rolu olan sənin valideynlərin. Bəli. Atadır, anadır, nənədir, babadır. Olur, ona görə də onlara da öz adımızdan dərin təşəkkür edirik, sağ ol deyirik, ki, bizim başımızı ucaləsinlər. Bir daha təşəkkür edirik. Uğurlarım bol olsun, maliyyətlərim bol olsun. Çox sağ olun.
Biz Sağdaş Təhsil Redaksiyası olaraq, o əlindəki fəxr fərmanı redaksiyamızın əməkdaşları olaraq rəhbərliyimiz tərəfindən sizə gətirib təqdim elədik, bir daha təbrik edirik. Onlayn dərslərində yaxşı iştirak elədiyinizə görə, nümunəvi şagird olduğunuza görə, qabaqlı şagird olduğunuza görə Nəsibova Simarə Fərrux qızı. Fariz qızı. Təbrik edirik, arzundakı ən yüksək adlara layiq görürsünüz, həmişə bizim başımızı eləyəsiniz. İnşallah uğurlarım bol olsun, maliyyətlərim bol olsun. Çox sağ olun, mən də təşəkkür edirəm sizə. Sağ olun. Öz zəhmət olsa təqdim edərdiniz müəllim. Mən Belə Qaranı Yunus Quliyev adına Bunyadlı kənd tam orta məktəbin direktoru Nəsibov Bakir Nəsibovlu. Məktəb mənim məktəb fəaliyyətim artıq 37 ildir. Onun 14 ilin dərs hissə müdürü işləmişim. Son 5 ilin məktəb direktoru təyin edilmişəm. 1916-cı ildə müvəqqəti həvalə olunub. Amma 18-ci ildə hörmətli nazirimiz tərəfindən imtihan müsabiqələrlə fəaliyyətlə keçərək müvəqqəti qazanmışam və direktor təsdiq olmuşam. Hal-hazırda məktəbimiz 52 nəfər kollektivi var, heyəti var. 418 nəfər şagirdi var. Məktəbimiz paralel siniflərdən ibarətdir. Şagirdlərimizin fəallığı da orta səviyyədədir. Təkcə keçən il ərzində Ali Neft məktəbinə bir şagirdimiz yüksək balın 690 balla qəbul olunub. İngiliscə təhsil alır, hal-hazırda Tayland şəhərindədir. İngiliscə oxuyur. Bir şagirdimiz ötən il ki məzunlarımızdan Heydaram Halsu Malik qızı tibb universitetinə daxil olmuş. O da 600-dən yuxarı bal toplayaraq və çalışırıq ki bu gün də məktəbimizin fəaliyyətinin yüksək nəticələrini yerinə yetirək. Onlar hamısı yüksək yer tutsunlar, şagirdlərimiz yüksək məktəbədir. Çox gözəl, təbrik edirik. Bizim balaca balamız sizin nəvənizdir. Həyatda ən böyük sevinc nəvələrin xoş günlərini görməkdir, balaların xoş günlərini görməkdir. Belə bir məsələ var ki, deyir ki, dövlətdə dəvə, övladlar nəvədir. Çox sağ olun. Bizim balaca balamız da sizin nəvənizdir. İstəyərik ki, öz ürə sözlərini deyərsiniz. Nəvəyə gəldikdə isə bütün babalar kimi mənim də fərəhim yüksəkdir. Mənim iki övladım var. Qızım yoxdur, iki oğlum var. Biri Qazaxıstan şəhərində yaşayır, Aktauda. Qazaxıstan Respublikasının Aktau şəhərində yaşayır. Onun bir qızı, bir oğlu var. Qızdakı oğlum da, böyük oğlum mənim yanımdadır, Fariz. Onun da iki qızı, bir oğlu var. Cəmi 5 nəvəm var. Amma qız övladım yoxdur. Mən nəvələrimlə fəxr edirəm. Simari də mənim böyük nəvəmdir. Gözümüzün ilkidir nəvəmlərimizdə. Və bizim həmişə doğru olduq, həmişə bizi öz nailiyyətləri ilə sevindirib. Hal-hazırda o 8-ci sinifi tamamlayıb, 9-cu sinifə keçib yüksək qiymətlərlə, əlaçı qiymətlərlə. Mən əminəm ki, 9-cu sinif buraxılış imtihanında da o yüksək nəticə toplayacaq və gələcəkdə Simarənin məqsədi 4-cü qrupa hazırlaşmaq və ən yüksək bal toplayaraq tibb universitetinə daxil olmaq, daha doğrusu qadın pagon daşıyan, rütbə daşıyan qadın hərbi həkim olmaq. Allah bu arzusunu mən də dəstək vermişəm, mən seçmişəm, mən də onun qarşısına qoymuşam və gecə gündüz çalışdığımız odur ki, Simarə də hərbi həkim olsun, hər hansı bir hospitalda vətənimizin igid oğlanlarını şəfa diləsin, onlara şəfa versin, onları sağaltsın və vətənimizin daimi müdafiəsində bir qadın kimi öz əməyini əsirgəməsin. Söhbət yoxdur ki, ön cəbhədə, arxa cəbhədə mailə gələr ki, hərbi həkim kimi cəbhədə xidmət eləmək şərəfli işdir. İnşallah. Mən də qoca yaşımda işlərəmsə, nəvəm hərbi həkim ixtisasına yiyələnib, hər hansı bir hospitalda hərbi həkim kimi işləyir, rütbə yiyəsidir, pagon yiyəsidir. Böyük sevinclərimin ən
güzel arzularımın hayata geçtiğini hissediyorum. Sağ olun. Tabii ki de uğurlar bol olsun, maliyetler bol olsun. Teşekkür ederim. Minnettar. Çok sağ olun. Sınıfı şagirdim. Beyləqan rayon. Beyləqan rayon İmam Verdilər kəndində yaşayır. Tam İmam Verdilər kənd, tam orta məktəbində. Sen neçən sınıf şagirdisən? Sınıf şagirdim. Ay maşallah. Özü təqdim elə. Mən İmanova Fatimə Hafiz qızı. Beyləqan rayon İmam Verdilər kənd Aydın Quliyev adına tam orta məktəbin 7-ci sınıf şagirdiyim. Çox gözəl, gözəl balalarımız. Biz Sağdaş Təhsil redaksiyası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşduq. Məktəbimizdə qabaqsa şagirdlərin adlarını götürmüşdük. Əlaçılarının, şeir deyənlərin, şeir yazanların adlarını götürmüşdük. O cümlədən də sizin adınızı götürmüşdük. Təbrik edirəm. Arzu edirəm ki, ən yüksək adlara layiq görüləsiniz. Həmişə bizim başımızı uzun eləyəsiniz. Demək, biz gəldik ki, sizin indi bura gəlmiş həm sizin jurnallarınızı təqdim eləyək, xüsusi buraxılmışlığınız olan jurnalınızda adınız verilib, təbrik edirəm. Və istəyirik ki, sizi tanıyanlar və tanımayanlar bütün internetdə, sosial şəbəkələrdə, Çağdaş Təhsil YouTube kanalında və saytımızda sizin haqqınızda daha geniş bilgilərə sahib olsunlar. Bir daha təbrik edirik, uğurlarınız bol olsun. Gözəl balam, birinci sizdən başlayaq. Nərminə balamısınız? Adınız da sizin? İmanova Fatimə. Fatimə balam. Fatimə balam, ne sənsiniz doğursan hal-hazırda? 7-ci sınıfda. 7-ci sınıfda doğursan, çox gözəl. Məktəbdə oxuduğun müddətdə birlik yarışmalarında, tədbirlərdə, müsabiqələrdə iştirak edirsən mi? Hə, iştirak edirəm. Uğur və nailiyyətlərin var mı? Bəli. Çox gözəl, təbrik edirəm. Gözəl balamız, bura bax. Gözəl balamız, bəs gələcəkdə böyüyəndə hansı sənətin peşəni sahib olmaq istəyirsən? Həkim. Həkim olmaq istəyirəm. İnşallah Allah arzuna satırsın. Gələsən atana, anana, layiqli övlad olasan, həmişə vətənimizin başını uz edəsən. İnşallah tibb universitetinə qəbul ol, gözəl Azərbaycan hansısa bölgələrində, ya Beyləqan şəhərində gəlib, inşallah bizim cəmaatımıza, əhalimizə xidmət edəsən. Və həyatda idealın kimdir, kimi oxşamaq istəyirsən? Valideynlərimi. Atana, anana. İstəyirəm ki, atana, anan haqqında da məlumat verəsən. Atanın adı nədir? Hafiz. Hafizdir. Çox gözəl. Biz sizin kəndinizə gələndə atanız haqqında məlumat topladı, atanız zəhmətkeş atadı, sizin təhsil almağınız üçün, sizin böyüməyiniz üçün çox əziyyət olubdur. Düzdür, məktəbinizdə vaxtı olanda, məktəbinizdə bütün müəllimlərin sizə necə yüksək səviyyədə təhsilini tədris etməklərinin şahidi olduq. Onlara da öz adımızdan dərin təşəkkürünü bildirir ki, siz kimi istedadlı şagirdlər yetişdirdilər. Amma onlar sizi istedadlı şagirdlər kimi yetişdirdilər müəllimlər. Amma sizin vətəndaş kimi, vətənpərvər kimi, bir gələcəyimizin vətəndaşı kimi yetişməyinizə səbəbi olan ata və anadır. Valideynlərinizdir. Ona görə də onlara öz adımızdan dərin təşəkkürümüzü bildiririk, sağolunuz deyirik. Ananın ad familiyası nədir? İmanova Əqidə. Əqidə xanım, çox gözəl. Əqidə xanım, Evdar xanım, deyiləmi? Bacının adı nədir? İmanlı Nərminə. Çox istəyirsən bacın. İnşallah, belə deyim, boş vaxtlarınızda nə işləmək məşğul olsun? Hobbiniz nədir? Kitab oxumaq, rəsim çəkmək. Kitab oxumaq, rəsim çəkmək. Neçədə oxursan dedin hal-hazırda? 7-də. Ay, maşallah. Gözəl balam, biz də sizləri öz adımızdan, Çağdaş Təhsil redaksiyası adından, o cümlədən kollektivimiz tərəfindən, rəhbərimiz tərəfindən, onlayn dərslərdə yaxşı iştirak elədiyinizə görə, qabaqcı şagird olduğunuza görə bizim redaksiyamız tərəfindən sizə fəxrlərman verilir. Bir daha təbrik edirəm. Uğurlarınız bol olsun. Və Beyləqan rayon İmam Verdilərkən tam orta məktəbim Qasım Nümrəli şagirdi İmanova Nərminə Hafiz qızı. O cümlədən də İmanova Fatimə Hafiz qızı ilə yaxşı şagird fəxrlərman tərtif olun. Bir daha təbrik edirəm. Gözəl balalarımız, məktəbdə ən çox sevdiyiniz fənlər hansılardır? Bütün fənlər. Və sən? Hansı müəllimləri daha çox sevirsiniz? Hansı müəllimlərə sağ ol deyirsiniz? Hamısına. Bizim çəkilişimiz vasitəsilə müəllimlərinizə və valideynlərinizə nə söz verirsiniz? Gələcəkdə necə olacaqsınız? Onlara layiqli bir övlad, yəni valideynlərimizə layiqli övlad, müəllimlərimizə layiqli şagird olacaq. Çox gözəl. Təbrik edirəm. Uğurlarınız bol olsun, maliyyətləriniz bol olsun. Həmişə bizim başımızı uzun edəsiniz. Təşəkkürlər, təbrik edirəm.